Salam dostlar, hoş gördük her birinizi. Herkesi salamlayıram. Bugün anam da bize konak gelip, hoş gelip. Bize baktı, validen anı izleyiciler istiyorlar. Müeyyen sebeplerden, yani biraz sıhhatinden alakadar Bakı'ya gidebilmir, sana bilgiler. İndi inşallah yine tezliyle görüşersiniz. Bugün bize konak gelip, sizinle salamlaşsın. İşimize başlayalım. Salam dostlar. Her birinizi salamlayıram, bağırma basıram, öpürəm hamınızı. Çoxdan izləyicilərim mənsiz darxıblar. Üstünüzə sağlıq, biraz ağrıyıram. Ona görə hələ Bakıya gedə bilmirəm. İnşallah yeni illə qədər qismət olsa görüşərik. Hamının üzümüzə gələn yeni ilini, təzə ilini təbrik edirəm. Qoy bu il hamıya xeyri, uğurlu gəlsin, bir də qan tökülməsin. Yenə də şəhidlərimizə rəhmət diləyirəm. Onların analarından, atalarının qabağında baş əyirik. Qazilərimizə can sağlığı, hərbi xidmətdə bizi qoruyan əsgərlərimizə can sağlığı arzulayıram. İndi bugün Anürə gəlmişəm, dedim qoy, mən izləyicilərimlə az da olsa, neçə saatlik da olsa görüşüm. Anirənin mətbəxində görək nə pişirir, mən də ona yardımcı olum. Bugün dostlar, sizə bir qeyri-aidi formada kətə hazırlamaq istəyirəm. Bu kətə Türk mətbəxinə aiddir. Bir də yeni bir tortumuz var, şahmat formasında. İçi də şahmatdır, üzü də şahmat formasında sizə tort hazırlamaq istəyirəm. Sizinlə bölüşmək istəyirəm. Başlayaq birinci kətəmizin xəmirini hazırlayaq. Ondan sonra bisküvitimizi hazırlayaq. 150 gram əldirmiş yağ. Biraz da. Kətəmizin xəmiri üçün lazımdır 1 stəkan qatıq. Yarım stəkan duru yağ. ...150 gram əridilmiş kərə və ya margarin yağı... ...bir ədəd yumurta... ...bir ədəd vanilin... ...bir çay qaşığı, dolu olmayan çay qaşığı soda... Unumuz zaparana qədərdir. Təxmini 4-5 stəkan un gedir. İndi nə qədər gedir? Yenə axırda deyərəm. 4 stəkan un getdi. Belə yumşaq, biraz ələ yapışan xəmir olmalıdır. Kündəmizi iki yerə bölürük. Qoyuruq soyuducuya. Ən azı bir yarım saat qədər soyucuda dursun, içiliyini hazırlayana qədər. Tortumuzu başlayıq hazırlamağa. Bisküvit üçün lazımdır 5 ədəd yumurta, 1 duz tökürük yumurta anağına. Bir stəkan şəkər tozunu az-az əlavə edirik yumurta anağına. İki dənə bisküvit lazımdır bizə tort üçün. Biri sayda ağ bisküvit, biri kakaolu bisküvit. Bir stəkan yarım un.
Təxmini bir 2 xörək qaşığı kakao, 5 qram da qabartma tozu, yəni 10 qramlıq qabartma tozunu 2 yerə bölürük. Qabımızın diametri 25 cm-dir. Önceden isidilmiş 140-150 derece sobada pişirdik. Biskvitimizi çaldık, hazırladık. Eynen 5 yumurta, 1 stəkan şeker tozu. İndi bunu sayda ağ edirəm. Buna da yenə yarım qalan qabartma, yani 5 gram qabartma, stəkan yarım un. Biskvitlerimiz pişdi, soyusun, kətəmizi hazırlayaq, sonra kremini hazırlayaq. Kətəmizi başlayaq yaymağa, içliyinin qozunu qırdıq, hazırladıq. Dostlar, bu əslində fındıqla olmalıdır, fındıqla onda lap yaxşı olur. İndi mən qozla edirəm. 300 qram çəkilmiş qoz ləfəsidir. Vanilin 1 stəkan şəkər tozu. 2 dənə yumurtanın ağı. Həqiqətən bu da çox gözəl kətədir dostlar. İçiliyi də fərqlidir. Yumurtanın ağını belə qoz ləfəsinə qatanda içliyində xəmirin içində çox gözəl qalır. Yəni indi pişəndə inşallah iç görüntüsünü göstərəcəm. Fərqli şirniyyatdır. Türk mətbəxinə aid olan bir kətə resepidir bu. Buradan Türkiye'den bizi izleyen bütün izleyicilerimizin hamısını salamlayıram. Hamısına çok teşekkür ederim. Gözler rəylərinə göre çok sağ olun. Bizi buradan Semre Yılmaz adında bir izleyicimiz izleyir. Salamlarımı göndereyim, sevgilerimi göndereyim. Çok sağ olsun. Türkiye'den demek olar ki bizi çok destekleyir, çok izleyir. Bütün izleyicilerimin hamısına çok teşekkür ederim ki her birinize ki güzel rəylər yazırsınız, güzel destekleyirsiniz. Teşekkür ederim dostlar. İçliyimizi tənki yerə bölürük. Siz budalara oturun, çayınızı için, çayınızı ile şirin çörenizi pişin, bir dişe çay. Həmişə gələndə işləyirsən, bir qonaq gibi oturur. Hər gələndə kömək edirsən. Allah canını sağ edəsin. Allah kömək edirsən. İzləyicilərim məndən ötürü darxırlar. Allah köməklərində dursun. Hamıyı salamlayıram. Çox sağ olun ki, mənim oğlumun da, qızımın da kanalına dəstək olursunuz. Yazdığınız o gözəl rəylərə görə hamınıza minnətdaram. Baxan gözləriniz var olsun, lak yazan barmaqlarınız dert görməsin, öpürəm hamınızı, çox sağ olun. Azərbaycanımızın bütün bölgələrini ayrılırıq, hamısına qucaq dolusu sevgilərimizi, saygılarımızı göndəririk. Çox sağ olsun ki, həqiqətən mən çox xoşbəxtəm ki, mənim bacım yoxdur, ancaq mən bu kanalı açmaqda demək olar ki, özümə minlərlə bacı tapmışam.
hamısı gözəl rəylərini, öz istəklərini bildirirlər. Həqiqətən çox sağ olun dostlar. Analarıma əllərindən öpürəm. Anam yaşlı insanlar yazırlar. Çox sağ olsunlar hamısına. Bəylərin hamısına çox sağ ol edirəm. Təşəkkür edirəm ki, bizi hər zaman dəstəkləyirlər. Çox sağ olsunlar. Hamısından Allah razı olsun. Amin. Dostlar, xəmirimizi də yaydıq. Çox nazik də yaymırıq. Çox qalın da. Belə dördkünc formada yaymalıyıq. Xəmirimiz çox köyrək xəmirdir. Üzeri üçün də bir ədəd yumurta, biraz sarı limon rəngi, azca da su tökdüm, rəngimiz islatsın. Əlimizlə çox yavaş biraz üstündən basırıq. İstədiyimiz ölçüdə də zövqə görə doğrayırıq. İkincini de yağın ikisini de bir koymuştum. Dostlar, eğer bizi Ağdaş'dan izleyen varsa da bir izleyicimiz var idi. Bizim orada dostlarımız vardı. Adını unuttum onun, bağışlasın. Ona demiştim bir dəfə mən. O özü dedi Bakıda yaşayıram, amma orada atam anam gəlir, qaynanam gəlir, orada yaşayır, sorsaram. Bir dəfə mən nəsə qardaşımla Ağdaşa getmişdik, onda onlara getdik. Elə bilə əyər üstündən, bir yarım saat oturduq, çıxdıq. Oğlanın adı İnqilabdır, yoldaşının adı Dilşad, atası rəhmətə getmiş olar. Yaqub adında kişi, avtobus şoförü. Prokuraturadan üzbəyüz olurdular. Uşağın da adı Mustafa. Biz gedəndə uşaq azmaz axsıyırdı. Böyük idi, bəlkə də evlənmiş olar. Bir dənə də Kənan idi. Kənan idi. O da şiir idi. Balacə uşaq idi. Onun bir iki yaşım olardı. Qardaşım Kənan idi. Nəsə də istəyirəm ki, əgər onlar bizi izləmirsə də, kim o Ağdaşdan, rayonun özündən bizi izləyirsə də onlara salam desin. Yəni, aha, oğlumla, Samirlə bir dəfə dedik yol üstü Bakıdan gələndə, ya Bakıya gedəndə onlara dönək, nəsə də heç cürə alınmadı. İnşallah yayda sağlıq olsun, qismət olsa, nə vaxtı Bakıya da gəlsək, bir dəfə də istəyirik yolun üstündən onlara da gedək dəyək. Yəni, onları salamlayıram, biz onlardan ailəvi dost olmuşuq, yəni o vaxtda telefon yox idi, sonra da telefon zat çıxanda da heç elə gedib gəlmədik, yəni onlara da salam göndərirəm, bütün Ağdaşdan bizi izləyənlərə salam göndərirəm, yəni deyirəm, tanıyıb bilən olsa bizdən onlara salam desin. Və yaxud versinlər mətbuat kanallarından birini, izləsinlər, bizə yazsınlar, biz artıq biləcəyik ki, onlar kimdir. Bir dəfə də bu mətbəx resiplərində bunu demişəm, Bakıya çatmamış Qarasuya çatmamış, Qarasudan sonra da, yoxsa Qarasudan bərdə, Padar çöl var. Padar çöl Bakının yaxınlığında. O Padar çöl, mən eşitdiyimə görə əmimcildən, yəni axsaqqallarımızdan eşitdiyimə görə, o Padar bizim nəslin adından orada bir insan olub. İstəsəniz sorça da bilərsiniz, bilənlər bilir, bilməyənlər maraqlansa sorça bilər. Biz Düyəri kəndində mənim atamgilin nəsli Padarlı nəslidir. Mən eşitdiyim rəvayətəm, indi doğrudur nəsə də, mən belə eşitmişəm ki, o vaxtı qul devri, nökər devri olanda
üzr istəyirəm, biraz boğazım nasazdır. Onda o vaxtı buradan gəlib bir dənə qul nökərmi, qul mu deyim, nə bilim, bir dənə adam alıb, aparıb uşaq vaxtından, onlar orada bax həmən yerdə, yəni o onun yaxınlığında, Padar çölün yaxınlığında o adamı işlədiblər. Bu bəy də görür ki, bu o qədər namuslu, qeyrətli, yəni ağlı, halal uşaqdır. Xoşuna gəlir. Bunu evləndirib. Bunun arvadı uşaq olub. Sonra həmən Padar çöldə deyib ki, buranın adını nə qoyaq? Ora yaşayış məskəni salıblar. Deyəndə deyib abala, elə buranı sizin, sən gedərsən Şəmkir rayonunun Düyərli kəndinə. Orada Padarlı nəslindən sənsən. Əcdadlarını, qohumlarını, əgər istəsən gedib orada axtarıb tapa bilərsən. Yəni, buranı sənin nəslinin adına, kökünün adına qoyuram, Padar çöl. Təqiqətən var elə, mindirə bilər. Var, Bakıya çatmamış. Sonra o oğlan kişi olub, evlənib, biraz yaşlaşandan sonra mən belə eşitmişəm ki, mən bunu əmmin oğlundan eşitmişəm. Əmmim bir rəhmətə gedib, yəni, dərk eləyəndən sonra da biz bilmirdik o vaxtı. Əmmin oğlu deyir ki, mənim əmim kənd sovetində bu vayenkomat deyirik də, onu elə işləyirmiş. Bu oğlan gəlib bu kəndi tapıb, deyib gedim idarəyə, burdan örgənəcəm, burada Padarın nəsli kimdir? Elə əmim pləkəndə dururmuş, deyib ki, burada kimdir buranın böyüyü? Deyib, bala, sizə yad adamı oxşuyursan, kimsən? Nə, kim lazımdır? Deyəndə deyib ki, ay dayı, belə-belə. Deyib, bala, elə o nəslinin nümayəndəsi mənəm. Mənim atam gil, Padarı nəsli deyirlər. Mənim babamın Padarı, misal bu dəqiqə kənddə deyəndə kimlərdənsən, Padarıdan deyəndə bilirlər ki, yəni kimdir də? Padarın mənası belə, yəni belə lüğəti mənası elə gəlir ki, böyük, yekə. Nəsli böyük. Hə, yəni yox. İnsanları güya deyirlər ki, nər kimi, böyük kimi, nəmi, bax belə yanı. Deyib ki, nabala, sən kimi axtarırsan, elə mən Padarının özündənəm, oğluyam. Deyib ki, ay da, belə-belə. Yəni, indi bilmirəm, indi mən yenə də deyirəm, indi əmmin oğlunun sözünlə danışıram bu sözü. İndi bilmirəm, əmmim onu tanıyıb, tanımayıb, yoxsa da mənim əmmim bəlkə də babası mı, atası mı? Onlar bəlkə də bilərlərmiş. Yəni, o Padar çölündən də bizi izləyən varsa da onlara da salam göndərirəm. Yəni, deyirəm ki, qoy bilək də bu bizim nəslimiz, kökümüzdür. Biz, adətən mən bəzi vaxtı gündəlik tutmuşam bir dənə özüm üçün. Deyirəm ki, vaxt gələcək bizdən sonra bizim nəvələrimiz, nəticələrimiz, qoy bizim əcdadımızı mən bütün gündəlik yazıram ora, nəslimiz, kökümüz, nə təri olub, nə olub, müəyyən şeyləri. Mən o gündəliyimdə qeyd edirəm ki, mən bu dünyadan köçəndə onu ya oğluma mı, ya qızıma mı verərəm, qoy onlar əcdadlarını tanısın, bilsin də, keçmişi bilsin. Bir dəfə bunu mən nəyə görə tutdum? Mənim bacımın qaynənəsi rəhmətə getmişdi. İndi köhnə arvadlar həmişə müəyyən şeyləri saxlayırlar. Bu qaynənənin şkafından bir dənə balaca kitabca çıxdı. Bloknot kimi. Cahan nənən eləmir? Hə. Bir də qızı zadı oturmuşdular. Ora indi o vaxtın hərflərinlə yazılar, qələmlə, pozulmuyur. Nəsə də bir hadisə var idi, bir məlumat. Onu oxuyanda hamısı dedi, o vaxtı da yəni belə dəqiq tarix yazılmırdı. Uşaq anadan olur, deyirlər, qara tutal dəyəndə olub, arpa piçinində olub, buğda piçinində olub. Yəni, dəqiq bilmirdilər, yadlarında qalmırdı, arxiv yox idi. Kim bu uşaq neçənci ildə olub, neçə... Mənim atamın anamın pasportunda illəri var idi, ayları yox. Yəni, mən o vaxtı o hadisəni bacım gildə, dedilər ki, hə, bax biz misal üçün bu hadisəni səhv bilirdik. Yəni bu buraya yazılmışdı. İndi dəqiq bilirik ki, bu hadisə nə vaxt, neçənci ildə olub. Gündəlik çox yaxşı şeydir. İndi mən o gündən mən özümə gündəlik tutmuşam. Yəni
Nəsibimizi, kökümüzü yazırıq ki, qoy bizim balalarımız, nəvələrimiz, nəticələrimiz bilsin ki, bir vaxt, indi mən o padar nəslini rəvayətə görə, dəqiq bilmirəm, danışıram. Amma onu dəqiq, mən bilsin o vaxtı əmimdən, bibimdən öyrənərdim, dəqiqliyi ilə bilərdik. Yəni ona görə də mən özümə bir dənə gündəlik tutmuşam. Əgər bacarsanız siz də elə bir gündəlik tutun. Yəni keçmişinizi, qoy balalarımız keçmişimizi bilsin bizim. Çox güzel, çox güzel. Yaxşı fikirdir, yaxşı nəsiyyətdir. Bizə də bir Allah gözəl sözlərinə, yaxşı fikrinə önəmli eləməlidir. Yəni yaxşı bir nəsihət. Biz qızarmışıq. Öz balalarımıza dəstək oluruq. Əlimizdən gələni Allah bunu da qaynənəsinə, qaynatasını canına can sağlığı versin. Mənim kızım onların səbəbinə çabalayır. Tək əldən səs çıxmaz. Böyüksüz yerdə oturmaq olmaz, böyüklərin. Yəni, bir məsələ deyəcəm, mən bu sözü həmişə deyirəm. Yəni, bunlar gənclərə aiddir, valideynin qədrini bilmək üçün. Adətən uşaqlar körpə olanda, biz özümüz də elə olmuşuq. Adətən istəyirlər ki, valideynlərinə nəsə bir hədiyə alsınlar. Uşaqların imkanı olmur. Uşaqlar böyüyür 30-40 yaşından sonra, yəni bir 50 yaşa qədər, İmkanları olur, hər cəhətdən, vaxtları da olur, amma o yaddarına çıxır, o hadisə yaddarına çıxır, valideynə vaxt ayırmağa yaddarına çıxır, vaxtları olanda, yəni 50-60 yaşdan sonra müəyyən devirdir, da, hər bir devrin öz şeyi var, o devirdə də vaxtları da olur, pulları da olur, valideynlər olur. Valideynlər olur, doğrudan. Yəni, ey evlatlar, Allah ölən valideynlərə rəhmət eləsin, qalanlara da can sağlığı versin. Valideynlərimizin qədrini sağlığında bilir. Sağlığında. 5 dəqiqəlik, yenə deyirəm, hamının özünə görə misal üçün hər şey. Amma bir dənə bu çiçəyi gətirib, o atıya, o anıya, ad günündəmi, bayramdamı, ayana, ayata, sən təbrik edəm. Bak, 5 dəqiqəlik bir vaxtdır. İş, güc həmişə var. Qoy o valideyn, o gün ondan ötürüb bir böyük dünyadır. Qapıdan girişi dünyadır. O, onu elə bir neçə il cavanlaşdırır. Amma vaxt gəlir, sən də qocalırsan, vaxt da tapırsan, pul da tapırsan, valideyn tapırsan. Valideyni, heç bir valideyni evlatdan imtihana çəkməsin. Mən onu həmişə arzulamışam. Özümü arzuladığımı, əzizləyicilərim, sizlərə də arzulayıram. Öz balalarımı arzuladığımı, sizlərə də arzulayıram. Amma valideynə həmişə qiymət verin. Valideynin sağkən qiymətini bilir. Allah sizlərə də can sağlığı versin. Sizi də qocalın. Sizi də gözəl nənə olun. Baba olun. Nəvə nəticə yəsi olun. Siz də o günləri yaşayın. Ən bir gözəllik budur. Allah ömür versin. Çiniyatımızda qoyaq bişsin dostlar. Üzünü yumurta çəkdim. Çəngəllə üzünə bəzək etdim. Ax çörək otundan töydüm. 140-150 dərəcə sobada da bişirim. Tortumuzun kremini hazırlayıram indi də. Bizə lazımdır stəkan yarım krem şantı. Yəni siz bunu qaymaqla edə bilərsiniz və ya kremlə edə bilərsiniz. Yağla sıxışın qaydas. Stəkan yarım da soyuq su. Yəni bir stəkandan 2 barmaq aşağı, yarım stəkandan da yenə lap az su. Qaynadılmış, qatılaşdırılmış süddən də az-az əlavə edirik kremimizə. Bir
biskvitlerimi soydu. Bir ağ, bir qara. İndi tən ortadan yarı bölürəm. İndi iç görünsün göstərirəm ki, qeyd etmişdim ki, şahmat formasında tort hazırlayıram. Tortlarımızın arasını kəsək. Dostlar, biskvitimin də iç görüntüsü. Yeni qoşulan izləyicilərimiz xahiş etdilər ki, bir də biskvitin hazırlanmasını göstərim. Dəfələrlə göstərmişəm. Yenə yeni qoşulan izləyicilərimiz üçün biskvitin hazırlanmasını paylaşıram. Bu da biskvitimizin iç görüntüsü. Ağ biskvitimin də içini görüntüsü. İçi diş-dişdir. Demək dostlar, necə edirik şahmat formasında tortumuzu? Bir dənə belə aidi boşluq götürürük. Tortumuzu kəsirik belə formada. Birinci belə bir böyük ölçüdə, yəni tortumuzun ölçüsünə uyğun mən belə boşqab götürdüm. Yəni tortumuz biraz kiçik olsa bundan balaca boşqab və yaxud böyük olsa bundan böyük boşqab deyirik. İndi bax belə bir dairəvi kəsim, sonra bir dənə belə kəsə götürürük. İndi də tən ortasından kəsirik. Biskvitlərin hamısını eyni qaydada bu formada kəsirik. Tortumuzu yığmağa başlayaq. Birinci kəsdiyimiz ağ biskvitdən yerləşdiririk. Sonra kəsdiyimiz qara biskvitdən yerləşdiririk. Sonra bu ağ biskvitdən ortasına yerləşdiririk ki, şahmat formasında tortumuz alınsın. İndi qatlaşdırılmış südlə arasını siladırıq. Yəni istədiyiniz kremlə hazırlaya bilərsiniz. Mən sadəcə zövqə görə deyirəm ki, kim necə istəyir, hansı kremlə xoşlayır, ondan da hazırlaya bilər. Evdə əlimizin altında nə krem var, xoşladığınız kremlə hazırlaya bilərsiniz. Ağ biskvitdən yerləşdirmişdik. İndi qaradan edirik. Bu qayda ilə hamısını kəsdiyimiz biskvitləri bu formada yerləşdiririk. Gözəl bir tortumuz alınacaq inşallah. Sonuncu biskvitimizi qoyuruq. Sonuncunu qoyanda tortumuz həm hündür görünsün, həm də çökəlməsin içi. Tərs üzünə çevirib qoyuruq. Tortumuzu kremlədim, hazırladım. Evdə o gün bişirdiyim biskvitin üst hissəsini kəsəndə belə qalmışdı, onu ovuntu etdim. İndi qırağı hissəsini ondan ovuntu edəcəm. Maşallah, keçəkçə. Gözəl kətər isə gözəl, ellərinə sağlar qızım. Sağ olun, Allah sağ olsun. Uzun qıraq ovuntusunu vurduq. İndi üzündən xəttlər çəkirəm. Şahmat formasını edim. Ağ qara şokolad götürdüm. Şokoladın qırıntısıdır, yəni damla şokoladın. Bu da bir növüdür. Şirniyyat dekor evlərində olur.
İndi şakalaktan bir ağ, bir qara tökürük. Dostlar, indi mən şakalakla edirəm. Əgər şakalakınız yoksa, bunu biskiviti biri ağ, biri qaradır. Yani indi imkan olub şakalak eləməyəndə ağ qara biskivitin ovantısından da bu formada şahmat formasını almaq olar. Mən onlar yarım saat kremləmişəm dostlar. Yaxşı olar ki, bunu 3-4 saat saxlayasınız. Həm tam dadını ala, həm də yumuşaq ala. Belə də yumuşaqdır, amma biz indi tələsik olduğuna görə kəsirik. Təzə kremlədiyinə görə hələ bir atam boş qabını verir. İç görüntüsü də üzünün bəzəyi kimi eynən şahmat formasındadır. Babam boş qalmadı mı? Sağ olun. Ellerine sağ olun. Başladınız mı Tonton? Yaşın, hemen başlayın. Gözün hala tələsik oldu, hala mən gözləmədim. Dedim sənə dadına baxasın, ona görə. Kətənin dadına biləcək dedim. Elə mi?